Salyanda təhsil işçilərinin konfransında məruzə edən rayon təhsil şöbəsinin müdiri Əbülfət Bədəlov 2013-2014-cü tədris ilinin müsbət göstəricilərlə başa vurulduğunu bildirib. Bir şagird orta məktəbi qızıl medalla bitirib. 352 məzun ali məktəbləri qəbul olunub. Onlardan 18 nəfəri 600-dən çox bal toplayıb. Bu göstəriciləri daha da artırmağın mümkünlüyünü deyən natiqlər, rayonda tədris prosesinin müasirləşdirilməsi, təhsildə yeni texnologiyaların tətbiqinin vacibliyini də diqqətə çatdırıblar. Qeyd olunub ki, bütün məktəblərdə yeni dərs ilinə hazırlıq yekunlaşıb, məktəblərə dərslik, elektron vəsaitlər, yazı lövhəsi paylanıb. Yeni dərs ilinin başlaması münasibətilə müəllimləri təbrik edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov son 3 ildə rayonda 7 məktəb binasının, 1 məktəb üçün əlavə korpusun tikildiyini, 3 məktəbin əsaslı təmir edildiyini bildirib. Hazırda 1 məktəb binasının tikintisi davam etdirilir. Sonda qabaqçı müəllimlərə və yüksək bal toplayan tələbələrə hədiyyələr verilib.